Gördüyünüz bu gözəl tikili Xırdalan şəhərində Heydər Əliyev prospektinə 200-250 metrlik məsafədə əla bir ərazidə yerləşir. 2, 7 və 8 saylı məktəblərə yaxın məsafədə. Yerdən kürsülüdür. Tam mülkiyyət kupçadır. Geniş həyət hissəsi var. Həyətinə rahatlıqla avtomobil daxil olur. Tikildiyi yerdə ön cərgədə tikilib. Yəni qarşısı tam olaraq açıqdır. Geniş bir küçəsi var, dəyərli izləyicilər. Rahatlıqla avtomobil həyətə daxil olur. Hətta artıq belə ərazisi var həyətində. Yəni avtomobildən əlavə stol stul da qoymaq mümkündür. Belə bir gözəl, möhtəşəm tikili, böyük otaqlar, tam mülkiyyət kupça. Burada əlavə olaraq kiçik bir yer nəzərdə tutulub kombi sisteminin yığılması üçün. Bir daha baxırıq həyət hissəmizə. Tam olaraq qarşısı açıq, geniş həyətli. Yerdən kürsülü, tam mülkiyyət kupçalı. 2 mərtəbə 3 otaqdan ibarət əla bir qiymətə həyət evi təqdim edirəm sizlərə. Xırdalan şəhərində Heydər Əliyev prospektinə 250-300 metrlik məsafədə. Daxil olub evimizin daxili hissəsinə. Daxilindən mən sizə ətraflı məlumat verəcəm. Ərazidə qaz, su, işıq fasiləsiz olaraq 24 saat verilir. Mərkəzi kanalizasiya sistemi mövcuddur. Daxil olarkən bizi qarşılayır belə bir geniş dəhliz. İkinci mərtəbəyə qalxan pilləkən burada yerləşir. Əsas giriş qapımız bu hissədədir. Girişdən daxil olduq. Solda qəşəng geniş bir qarderob yığa bilərsiniz. Bu hissədə yerləşir sanitar qovşağımız. Təbii ki, metlaq görülən hissələr isti döşəmədir. Tam olaraq hazır vəziyyətdədir. Al, köç, yaşa. Gördüyümüz bu böyük ərazi mətbəx üçün nəzərdə tutulub. Yəni böyük boya-boy mətbəx yığa bilərsiniz. Pilləkənimizdir ikinci mərtəbəyə qalxan və altında əlavə avadanlıqlar yığmaq mümkündür. Bu hissədə də digər bir şkafınızı yığa bilərsiniz. Burada yerləşir geniş bir qonaq otağımız. Qeyd etdiyim kimi, otaq ölçüləri çox genişdir, əla genişliyi var. Qoşa daşla tikilib. Pəncərələrin qarşısı tam olaraq açıqlı, işıqlı bir evdir. Görürsünüz, dəyərli izləyicilər. İstilik sistemi, kombi sistemi çəkilib, hazır vəziyyətdə. İkinci mərtəbədə yerləşir 2 geniş yataq otağı. Qalxırıq ikinci mərtəbəyə. Tam mülkiyyət, kupça, prospekt yola yaxın. Mən sizə indi prospekti də buradan göstərəcəm. Yəni əsas yola yaxın ərazidə yerləşir. İkinci mərtəbədə yerləşir 2 geniş yataq otağı. Bu yataq otaqlarından biri. Pəncərəsi birbaşa həyətimizə baxır. Görürsünüz. Digər yataq otağımız bu otaqdan da genişdir. Pəncərəsinin qarşısı tam olaraq açıq. Ətraflı məlumat üçün buyurub əlaqə saxlaya bilərsiniz. Bu günə bu qədər, növbəti çəkilişdə görüşənədək.